Nətər olur ki, 3-4 adam torpaq satırlar, veririk, biz qırılmalıyıq. Bizim varlığımızın döşündə qırılmalıyıq. Milletin yerini satırlar. Biz bu yaralanmaqlara kim gelir? Baba milletin durduğu hal-hazır torpağıdır. Baba milletin torpağı, buranı satırlar. Kimdir ki gəlib yer baxmıyım? Oranı almışam deyib, buranı almışam. Nətər olurlar. Daşkəsən rayon sakinləri toplaşaraq etiraz aksiyası keçiriblər. Sakinlərin sözlərinə görə bir qrup vətəndaş rayon icra başçısı Əhəd Abiyevlə əlbir olaraq onların torpaq sahələrini satmaqla məşğuldur. Nəticədə isə yerli sakinlər torpaqsız qalır. Təfərrüatlar video reportajda. Bəxtiyar, Salim müəllim də gəl duruş, deyir, mən istəmirəm. Əhəd Abiyevin əlindən satılır. Keçən ili başçıda olmuşuq, torpağımızı qoymur biz yaşamağa. Nətər olur ki, 3-4 adam torpaq satırlar, veririk, biz qırılmalıyıq. Bizim varlığımızın döşündə qırılmalıyıq. Milletin yerini satırlar. Biz bu yaralanmaqlara kim gelir? Baba milletin durduğu hal-hazır torpağıdır. Baba milletin torpağı, buranı satırlar. Bu kimdir ki gəlib yer baxmıyım? Oranı almışam deyib, buranı almışam. Nətər olurlar? Elə şey var. Bək istəyir. Əhədəm, bizim başımızı kəsir, baş kəsir qadınları. Cavanlarımızın üzrünü.